necə oldu siz aksiyaya katılmışsınız? Çünki o şəkillər paylaşılanda sosial şəbəkədə çox adam dedi ki, nə yaxşı gedir, bizdə məşhurlar çox vaxt belə yerlərə getmirlər, qatılmırlar, fikir bildirmirlər. Sizi çox rəğbətlə qarşıladılar, amma deyirsən, sizi tənqid edənlər də olur. Bilirsiniz, bu vətənpərvərlik, vətənin daşı olmaq, vətəndaş olmaq, xalqı sevmək, Azərbaycanı dırnağınla, saçınla, əlinlə, ayağınla, gücünlə, biliyinlə qorumaq bu hər bir azərbaycanlının mənəvi borcudur. Vətəndaşlıq borcudur. Bu xalq qarşısında biz hamımız dünyaya gələndə hansı millətin, xalqın adını daşıyırıqsa onu qorumaq bizim borcumuzdur. Harda olursa olsun, hər hansı bir azərbaycanlıya nəsə bir çıngıl dəyəndə biz ufuldamalıyıq, biz ağrımalıyıq, biz bir olmalıyıq. Və Fuad da öz yaşadığı və o talk show'larda, o programlarda çıxış elədiyi vaxtı bu insanın istər Türkiyə olsun, istər Rusiya olsun, istər Azərbaycan olsun fərqi yoxdur. Əgər sən Afrikanın nə bilim bir çəngəliyində yaşayırsansa, yenə sən Azərbaycanlıqla da qalırsan və Azərbaycana bir xəta bəla gələndə sən narahat olmasın. Necə biz bir ailəyik də. Evladı ayırmaq olar, oğlu qızdan, qızı oğuldan ayırmaq olar. Kimə nəsə olanda yenə insan fikirə gedir. Və mən də öz qarşıma belə bir məqsəd qoymamışam. Sadəcə olaraq mən bir azərbaycanlı kimi bunu özümə borc bilirəm ki, mənim vətənimi, xalqımı 20% torpağımız işğal altındadır. Düşmənlər sürüyləndilər. Yəni onların o istər sosioloji sosial proqramlarda, istər başqa proqramlarda 6, 7, 8 jurnalist, nə bilim şərhçi, kimsə gəlir orada başlayırlar o yalanı o qədər böyük belə səsküylə cəmaata yedirməyə ki, inanın mən bu məsəl üçün dünən baxıram verilişə, təsəvvür edirəm. Vladimir Solovyovun verilişi var da, dünən. Birləşdirmişəm, baxıram. Söhbət Ukraynadan gedir. Donbas belə, filan belə, filan belə. Özləri zəbt edirlər, özləri dağıdırlar, sonra özlərini təmizə çıxardırlar. Mən də baxıram, tamamı ayrı bir şeydən danışır, orada qonaq var. Dedi ki, ну, допустим, это было как в Армении, я в Азербайджане. Bu başqa şeydən danışır. Solovyov nə desə yaxşı. Да, вы знаете, а там посадили героя, народного героя Качаряна. Это безобразие. Как можно его посадить? Народный герой. Bax, Fuad kimi oğul olmalıydı oradakı, onun yaxasından belə yapışıydı. Daha sözlə yox, bir dən yumruq vurdu ki, чем заключается его подвиг? Mən yazdım da, olsa paylaşmışam Facebook'da ki, bizim evlatlarımızı, bizim analarımızı, bizim uşaqlarımızı Xocalıda, Qarabağda məhv eləyən Kaçaryan milli qəhrəmandır. Bəs biz nəyik onda? Biz kimi onda? Yəni bizim çox azdır bu Rusiya tele məkanında. O qədər azdır ki, bu cür. Bəli, burada politologlar var da. Hara, hansı çinin kanala baxırsan bizdə, Rusu savadlı politologlardır. Rus dilində də təmiz bilirlər, səlis bilirlər. Bunlar niyə getmirlər o verilişlərə? Bizim bilirsiniz, bu Rusiya telekanalları dünyada yayımlanır da. Yəni orada deyilən 10 sözdən 9-u ola bilsin ki, bizə tərəf yalandır, doğrudan yalandır və o yalanın qarşısında sifər çəkib dayanan Fuad kimi olanlardır. Mən ona görə, mən getdim ora, sonra gördüm onun bacısı da Azadə xanım, o da bizim dubləj sahəsində olub, mən orada bildim, mən heç bilmirdim. Və fəxirlə, ürəklə kim də mənə zəng eləyib, hala olsun, bilsək biz də gələrdik. Mən bunu nə aktor kimi, nə Allah verdi kimi, bir vətəndaş kimi öz borcumu yerinə yetirdim. Mənim ürəyim doludur. Mən hərdən əsəbləşirəm, çox əsəbləşirəm. Nə mənada ki, biz niyə susuruq? Biz nəyə susuruq? Biz kimə susuruq? Axı, düşmən qabağa böyük ordu çıxardır, torpaqları alıb, heç vermək fikri yoxdur. Burada neçə-neçə ölkələrin əli var. Bu barədə danışan və həqiqi mənada o insan düz danışır və bir Qarabağ, edir Azərbaycanski slovu, çorunaysa. Hə, məsəl üçün, başqa bir şey danışanda ki, bir millət öz qədimliyini sübut eləyəndə necə sübut eləyir? Deyir ki, məsəl üçün, Xan kəndində filan memarlıq abidəsi 3-cü əsrdə filan kəs tərəfindən tutulur. Göstərin, var mı erməni, haradasa bir mənbəyində, var mı ki, İrəvanda, harada, Qərbi Azərbaycan, hər hansı bir nöqtəsində bir dənə belə saray olub, Tigranın sarayı olub, var mı? Yoxdur, amma Sərdarabad var, amma Göy Məscid var, amma hamısının toponimlər var ki, Azərbaycan adlardı Qərbi Azərbaycanda, Rəvanqulu xanın, yəni filan-filan Şah İsmailin dövründən bu yana.
mən bunlar kitabda olan faktlar, mən özümdən qoşmuram. Amma bunu dünyaya çatdırmaq lazımdır. O ülkeli standartlar yavaş-yavaş çəkilməlidir. Bizə qarşı elə, onlara qarşı elə bu həqiqət deyil. Amma mən Fuada və Fuad kimi oğlanlara həmişə arzu eləmişim ki, onlar çəkilməsinlər. Heç o çəkilən oğul da deyil, mən inandıram.